Mən 28 nömrəli tam orta məktəbin 7-b sinif şagirdə Əbilov Tali. Bugünkü bioç dərsimizdən mövzu Azərbaycanla dərman bitkiləridir. Bu Qarağəğın florasıdır. Qarağəğın florası Qarağəğın ərazisində yayılmış bitkilər əsasən bunlardır. Hirçan şümşadə relik növdür. Nəsrinin kəsilməsi təhlükəsi var. Xancəndik yağızlığında batarə və daşaltı cətləri ətrafında rast gəlinir. Dağını kalda fıstıq, fıstıq vələz və qarışıq meşələrdə çoxolluq kimi təsadüf edilir. Qafqaz xədisə görə nərə çiçəklər fəsləsindəndir. Areal azalmaqda olan nadir növdür. Şəhərdə və Füzuli də bitir. Meşərin nisbətən açıq hissələrində və kənarlarında ağac və qolların ətrafında bitir. Ehtiyatlı çox azdır. Şuşa Yuxarı Cəphər Ağaməscidi. Şuşa şəhərinin mərkəzi meydanında yerləşən və şəhər ərazisinə tikilmiş ən qədim məsciddir. Nanə. Nanə ağrı kəsici kimi dəriyə tətbiq etdirmə üsulu ilə ağrı kəsici xüsusiyyəti vardır. Baş ağrılarına sürə qarışdırılmış nanə yağına 10 dəqiqəlik tətbiq kifayətdir. Burxulmalarda nanə yağı ilə massaj olunduqda çox yaxşı faydası olur. Nanənin qoxusu çox ətirli olur. Nanə və çəkiliq otu ilə edilən çay çox faydalı və qripə təsirlidir. Pıstıq Fıstıq Azərbaycanın ən geniş yayılan fıstıq meşələri olub, Respublikanın ümumi meşə fondunun 32% qədərdir. Latsayın Qubadlı, Zəngilan və Naxçıvandan başqa fıstıq Respublikanın bütün daxili rayonlarında bitir. Meşə üzümü, areal azalmaqda olan nadir növdür. Xocavənd, Zəngilan, Ağbəndkədir rayonlarına yayılmışdır. Çay su basarları və meşələrdə bitir. Alp bu siyasəti. Soq nadir növ olub. Altol alprilikdir. Cəbrayıl rayonunda təsadüf olunur. Yuxarı dağlıq və alt quşaqlarında, qaya çatlarında, daşlı və qayalı yerlərdə bitir. Üçsə dekorativ və elm üçün əhəmiyyətli növdür. Bu adi narddır. Limon lüş ağsını kəsir, həzmə kömək edir, iştahı artırır, az boşluğuna qurumanı aradan qaldırır, qan təzini aşağı alır, məddədə əmələ gələn şiddətli ağrıları azaldır, öçsəsini itibahını, ürəşpanamanı və qusmanın qarşısını alır, qan dövranını tənzimləyir. Gicizcən bədən oynaqlarına düz olarsa, onun kötüyünü çıxarıb təmizləyin. Sonra qayçı ilə doğrayıb çaydan da qaynadın. Yeməkdən əvvəl gündə 3 dəfə, hər dəfə 100 qram için. Oynaqlarda suz çoxalarsa, fasilə ilə bunu 6 ay davam etdirmək olar. Qarın ağrısı, ishal, zamanı isə onun yarpağından istifadə edilir. Bunun 3-üncü dişçəyinin təzə pörəhlənmiş yarpaqlarını yığıb çıxa kimi dəmləyin və gündə 3-4 stəkan için. Xar bülbül. Xar bülbül şüalanın məncə simvoludur. Dünyanın heç bir yerində rast gəlinməyən xara bülbül, Tanrının bizə göndərdiyi ən böyük möcüzədir. Təbiətin möcüzəsidir. Xara bülbül sanki gülün üzərinə qonmuş bülbülü xatırladır. Bülbülün bağrının altındakı gül al-qırmızı rəngə boyanır. Bu çiçəklər əsasən ab çəməltəmə alt təmənliyində olur. Aran yerdə tez solsa da, dağlarda uzun müddət qalır. Şuşa isabulağı Şuşa rayonunun ərazisində məşhur bulaqlardan və tarixi yerlərdən biridir. Səbəlağı Şəxərində 2 km aralı, dəniz səviyyəsindən təqribən 1500 metr hündürlükdə meşədə yerləşir. Müalicəvi bitkilər, adi nar təbi sərhətlərdə miqdarı azalan relikt növüdür. Zəngilan və Səbray rayonlarında yayılmışdır. Quraq yamacları, çay vadilərində bitir. Adi meşə ciləsi yuxarı çıxmaq həddinə çatmış nadir növdür. Lachın, Ağdərə rayonlarında yayılmışdır. Orta və yuxarı dağlıq qurşaqlarında meşə kənarında daha çox iyni yarpaqlı meşələrin tərkibində bitir. Diqqətinizə görə təşəkkür edirəm.